Azərbaycanda quzu əti kəskin bahalaşıb. Turkustan.az Milyaza istinadən məlumat verir ki, bahalaşma son bir neçə gün ərzində baş verib. Əvvəl 1 kilogramı 22-23 manata satılan quzu əti hazırda 32 manata təklif edilir. Bahalaşmaya səbəbi isə mövsümlə bağlıdır. Hazırda bazara çıxarılan quzu ətindəki kəskin azalma qiymətlərin yüksəlməsinə səbəb olub. Dana ətinin qiymətlərində isə ciddi dəyişiklik yoxdur. Regionlarda iri və xırda buynuzlu heyvanlarda müşahidə edilən dabaq xəstəliyi əhali arasında qırmızı ətə biraz tələbatı azaldıb. Son dövrlər həm toyuq ətinə, həm də yumurtaya tələbat artıb. Bu sözləri Yeni Sabaha açıqlamasında Azərbaycan Quş Əti Yumurta İstehsalçıları və İxracatçıları Assosiasiyası İctimai Birliyinin sədri Mürvət Həsənli deyib. O deyib ki, yaxın gələcəkdə ölkədə yumurta qıtlığı baş verə bilər, əvvəllər ölkə əhalisi gündəlik 3,6 milyon ədəd yumurta istehlak edirdisə, bu il həmin rəqəm 4,8 milyonu ötüb. Yumurta istehlakı toyuq ətinə nisbətən daha çox artıb. Bazarda yumurta qıtlığı olmasa da, yaxın gələcəkdə baş verə bilər. Əhalinin böyük əksəriyyəti qırmızı ətdən sonra protein mənbəyini əsasən yumurtadan alır. Bu baxımdan yumurtaya tələbat ciddi şəkildə artıb. Amma qiymətlərdə hansısa artım yoxdur. Həsənli əlavə edib ki, hazırki tendensiyanı qiymət artımı olmadan başa vurmaq mümkündür. Fikrimcə, biz bu periodu qiymət artımı olmadan keçirə biləcəyik. Toyuq əti ölkəmizdə kifayət qədər istehsal olunur. Tələbat artsa da, istehsalda da artım özünü göstərir. Qonşu ölkələrdən, məsələn Türkiyədə yumurtanın mağazalardakı satış qiyməti 25 qəpikdir. Gürcüstanda 24-25 qəpik, Rusiyada 24-26 qəpik, Avropa ölkələrində isə 32-38 qəpik arasında dəyişir. Əlavə edək ki, son vaxtlar regionlarda iri və xırda buynuzlu heyvanlar arasında yayılan dabaq xəstəliyi səbəbindən əhali arasında quş və quş əti məhsullarına tələbat xeyli artıb.